Leksiyimizin davamı, hörmətli vətəndaşım, leksiyədə sizə hazır olacağım. Topu döküb, dənizdə aral yasağallığı Xitay hükümetinin xalqarada diqqət qozğadı. Washington ötken ayda adatın taşqır hərqət qollunub, Bərbi Razvit ayırplan əvət kəndinkin Cungo Kompartisinin dənizdə aral yasağallığı aşkarı oldu. Cungo Kompartisi deydi ki, biz bu arallığa ilgilik hüquq vürgüzümüz. Amerika Qoşmuş Ştatları bolsa, Cungo'a qoşni dövlətlər bilən quyuq münasibət ornatmaqçı. Oxşaşlı Amerika Qoşmuş Ştatları hükümeti dünyavi soda ticaret üçün mühim bolğan dəniz erken qatnaş yolunu qovdurmaqçı. Tor bixətərliyi bu qədim ötküzüldüğən diyalog söhbətdə ən mühim temalarının birisidir. 14 milyon Amerika Qoşmuş Ştatları hükümet mülazimlerinin torbitiga hakkırla hücum kılıp, uçur oğurlaş bu mesele bu kıtım intayın ciddi mesele bulup kaldı. Prezident Obama hükümeti şunun işini du ki, hakkırlanın hücum kılış herkitiga Cungo Kompartiyası mesul buluş gerek. Hakkırlık cinayet ötkezgelle emez. Bu meselege fakat kompartiya mesul buluş gerek, hakkırla emez deydu haberde. Cungo hakkırlar uğurlap getken melumatla herbi hadımla ve ahbarat hadımlarının tepsili tekşürüş uçurları idi. Amerika Qoşmuş Ştatları Şarka Canob Asiya İşleri Büyük Yardımcı Devlet İşler Katibi Daniel Russell Efendi mündaq görsətdi, meyli Amerika yakı cüngü bolsun, işki devlet otorisiki ixtilablağa cümleden kişiliki qoq məsililirge hər gez səlqaramaydı. Amerika Qoşmuş Ştatları yardımcı devlet işler katibi ixtilablanı hər gez yoşurmayımız dəb görsətdi. Amerika Qoşmuş Ştatları yardımcı devlet işler katibi Daniel Russell Efendi işki devlet otorisiki ixtilablanı bu qatim hər gez yoşurmayımız dəb görsətdi. Fransiya agnetli xəbər qılıb mündaq görsətdi. Gerçi təhlilçilər görsətkəndik, işki dövlət söhbəti köp cəhətdə ortaq tunuş hasıl qılalmışımı, likən işki günlük söhbət işki dünyavi çoğun dövlət otorisidiki münasibətlərini baş qurduğan ən mühim söhbət münbiri bulub qalıdı. Bu cümlədən salmığı əğir cümləyikən diqqat qılan vətəndişim. Şundaq deydi ki, Fransiya agını gerçi təhlilçilər, Körsətkəndək işki dövlət söhbəti köp cəhətdə ortaq tunuş hasıl qılalmışım o, dərhal ortaq tunuş hasıl qılalmaydı dər söhbət deyəndir. Likən işki günlük söhbət işki dünyavi çoğ dövlət otorisidiki münasibətlərini baş qurduğan ən mühim söhbət münbiri bulub qalıdı. Yardımcı dövlət işlər katibi Daniel Russell biz mühakimə qılımız, bəlkü otorisidiki ixtilablarını küt çıxırıb, Hal qılımız dəb görsətdi. Rəsul, madəmçi dövlət işlər katibi Rəsul, biz mühakimə qılımız. Bəlki otdurdu ixtilablarını kut çıxırıb, hal qılımız dəb görsətdi. Biz ixtilablarını hər giz yuşurmayımız. Məsələ qarda bir közümüzü içib, bir közümüzü yumu olmayımız. Məsələ qarda bir közümüzü içib, bir közümüzü yumu olmayımız. Biz bu məsələni bivasitə hal qılış qızdırmız. Bu qatım söhbətdən ciddiliyini manmış cümlədən kürüb alsana buludur. Vətəndaşlarım, Amerika ilə Cungo otorisi bugündən başlandıqan söhbətdən ciddiliyini manmış cümlədən biz bu məsələni bivasitə həl qılışqa izləyimiz. Washingtonda ötküzüldüqan Amerika Cungo işki dövlətinin ixtisad strategilik söhbət doğrusu xəbərlərinin məzmunudan yuqarıda xəbər tapdıq vətəndaşım. Xitay hükümeti yüzsüzlük, nomussuzluk vasıtalarını kullanıp, Washington'da Amerika Cungu işki devlet stratejilik söhbet ötküzüşünün harpsi da 21. günü, 6. ayının 21. günü Uyghuristan'ın Xotan vilayeti ve Kaşgar vilayetlerde 10 nöper Uyghur'unu etip taşlıqallığını Venli Torbeti ilan kılındı.
Amerika siyasiyonlarının, Amerika Koşmuşlatları söhbət vəkillerinin bu dilini həm söhbəti oturğa qoyuşunu ümid qılmız.